hepinize teşekkür ederim. Bütün Bonobo salonluğu ve herkesi karşıya gelen hem Leyli hem de yeni elini asılatları tebrik ederim. Her birinizin uğurları bol olsun. Agil Bey'e geldik de, Agil Bey artık bir yıl var da pazardasınız. Yani bir yıl olacağı ama hele bir ki 10 yıldır buradasınız. Agil Bey bu tedbirlerle bizi her defa ucumlet edip, daha tecrübelendirir. Agil Bey, umutlarınız bol olsun. Sizi hem yakından hem sosyal şebekelerden, yani hanıma da minnettarla olduğunu bildirdik. İzleyirik, yani umutlarınızı görürük. Yani, Agil Bey, peşekardır. Hem de peşekar bir şahsın oğludur. Sadık Mermin. Saşa adına tanınır Bakı'da. Yani onun tecrübesi Agil'e geçip, hem de Agil biznesmendir. Ben Agil'i şahsen biznesmen gibi tanıyorum. Her defa gelir, görüşürüz. Yani ideyaları mükemmeldir. İnşallah bütün ideyalarını hayata geçireceğim. Uğurlar arzularım. Bol olsun uğurlarınız. Teşekkür ederim. Ben de size çok teşekkür ederim. Yani bir tane pazarda çok iyi gelmemem de. Sağ olun, çok sağ olun. Kaydaları bozur elden ama ki ben görürüm ki hakikaten bozduğunda görürüm bir inşafa da gelir. Yani üzüldüğümüz hem bazı danıştığımız kaydaları bozmaya ait değil ama inşallah uğurlu olsun işlerimiz. Teşekkürler, minnettarım bir daha alkışlayalım da. Daha bir teklimatı var. Beynolxalq Kulinar Vakili, Rusya Barbekü Asosiasiyasının prezidentidir. Dünya Barbekü Asosiasiyasının vitse prezidentidir. Eyni zamanda Rusya'da, Moskva şəhərində özünə məxsus, özünün əlbəttə ki, təqdim etdiyi məhsulları sərgiləyən bir şəxsdir. Don David adı ilə tanınır. Və istəyirəm ki, hazırda bax, bayaqdan o dadığınız nemətləri təşkilatçısını bura dəvət edəyək, icazə edin əlinizi sıxın. Və eyni zamanda bizim Agilin doğma əmisidir. Ona görə də biz onu burada görməkdən çox məmnun olduq, şərəf duyuruq və eyni zamanda bildiyim qədər də elə bu gün, bu gecə gəlib çıxmışsınız Bakı şəhərdə. Xoş gördük, eşidirik sizi, buyurun. Salam. Birincisi, qabaqdan irəlidən gələn yeniyinizi təbrik edirəm. Bütün məqsədləri üzrə çataşırıq. Nəsəm deyir. Bir yanda, biri bir yanda. Bu məndəkidir, səndəki bu yanda. Nəsəm deyir, bunun binası çoxdan qoyulub, yəni bu biznesi. Mən istəyərdim Saşa müəllimə bir alqışlar eləyək. Saşa, həmişə irəlidə olur, həmişə 18-də olub birinci, Sovetski vaxtda birinci Palyatdidə. Jiguli'ni ve hemşe yani Saşa benim kardeşim olduğundan göre demirəm. Yani Saşa kimi insanlar hayatta çok redki gelir. Bakmıyorum bütün çetinliklere. Bugün o bütün bunları yaradı. Agil de Saşa'nın bir produktudur da böyle diyorlar. Onun gibi тоже сделал. Я очень рад, что я сегодня участвую у вас в таком мероприятии. Я рад, что это сложилось у них такой бизнес. Во-первых, я хочу поблагодарить всех друзей, всех партнеров, которые поддерживают и Агиля, и Сашу. Потому что, по-русски говоря, один поле не воин. Человек должен иметь своих партнеров, друзей. Я горжусь своим братом. Я горжусь от маленькой Саши. Это будущий Саша Гранада. И мэнни ле сэнэ ди ле Аги Гранад, Саша ди ле Саша Гранад, мэнни ди ле Садик Гранад, фейрола. Ахры тяады ле Садик Гранад та бурдады, баланса маленький. Окей, еще раз поздравляю, Аги, успехов. Аллах сэнэ дуорусун, Саша, Аллах сэнэ дуорусун. Don David demişken bunun hepsinin kökünü siz iller önce atmışsınız temelini. Bugün artık onun neticelerini gördük. Yani hamı Saşa, aslında Sadiq ustadır. Hamı Saşa usta kimi onu tanıyır. Hakkında çoxlu mitlər yaradıblar. Yani kimler ki Saşa ustanın belə deyə də harbasa bu pazarda görmək istəməyənlər olduğu zaman. Onlar da
müxtəlif mitlər yaradırlar ki, nə bilim, Saşa usta yoxdur, köçüb gedib və s. Amma Saşa usta əksinə daha da öz işini möhkəmləndirir. Ona görə də əsas söz sizindir Saşa usta, buyurun. Çox sağ olun, çox sağ olun. Həmçə mənə üzv istirəm, bilən iştirafı yaşan Rus sözlər. Nəcə rəzki söz, rəzki söz verirsiniz. Ona görə mən də üzvləmək istəyirəm, hazır vəzirət olunan. Mən bugün bütün bura vaxtını itirib, gələn yoldaşlara hamısına çox sağ ol deyirəm. Yenimiz mübarəz, başdan ağır qəlim olmağa, Arif mənim, Həsən ağa qardaşım. Yəni sizin hamıza, bura uzaqdan gələn yoldaşlar var. Hamının çox sağ ol deyirəm, çünki bizim bu tədbirdə iştirak edib. İşbək bağlıqlarımızı yerləşdirir də, gün gündən işlərimizi yerləşdirir, səhvlərimizi düzəldirir. Həmin iş necə deyil, olur, olacaq, gələcəkdə bundan da səhirləri, keyfiyyətli olmalıdır. Çox sağ olun. Bərabər çıxmışıq və bu yolda əslində bizim də təşkilləşməyimizə, daha peşəkar olmağımıza, insanlara daha düzgün məlumat verməyimizdə şəxsən Rəşad müəllimin çox böyük rolu var. Ona görə mən ona ayrıca təşəkkür edirəm. Təbii ki, həm də Avtoqranat Mərkəzinin iş birlikləri də var. Bir neçə səbəblər Rəşad müəllim, xoş gördük sizi və buyurun söz sizindir. Mən də söz verdiyiniz üçün çox sağ olun. Hər birinizi salamlayıram. Hər birinizi görməyə çox şadam və əsas bugünkü günün sənətkarı Avtoqranat Mərkəzinin təsisçiləri Saşa və Aqili öz adımdan, aktiv qrup şirkəti və kollektiv adımdan səmimi bir qəlbdən təbrik edirəm. Onlara uğurlar arzulayıram. Hər gördükləri iş Azərbaycan avtomobil ehtiyatı istəyir. İşin keyfiyyətinin, ehtiyat sənələrinin daha da keyfiyyət satılmasında daha bir irəli addımdır. Biz bir aktiv qrup şirkəti olaraq bunu həmişə alqışlayırıq. Avtomobil ehtiyat sənələri bazarında təlim, marifləndirmə işində hər zaman bərabər addımlamışıq və hər zaman da sizin yanınızdayıq. Uğurlu olsun, xeyirli olsun. Fürsətdən istifadə edirəm. Buradakıların qarşıda gələn yeni il bayramını və Azərbaycanlıların əmrəli gününü təbrik edirəm. Çox sağ olun. Bu gün ehtiyat sənələri bazarında deyərdim ki, ən nəhəng şirkətdir. Elə gözümüzün qabağında böyüyüb, bərabər addımlamışıq və nümayəndələrdən Natiq bəyi, Amin bəyi, Hikmət bəyi dəvət edirəm bura. Əfqan müəllim gəlmişdi, o da əlbəttə ki, öz sağlarını çatdırıb getdi, amma bu şirkətin də əcdahaları buradadır, ona görə də onlara da söz verək və daha sonra növbəti qonağımızı dəvət edəcəm. Salamlayıram hər kəsə, vaxtı istəyir olsun. Şunlər kollektivə adından Saşaya, mən də Ağsaqqalımıza, Abil Bey'ə təşəkkür edirəm, sizi dəvət edirlər bura. İşlərsində sizə uğurlar arzu edirik. Bildiyimiz kimi, qranat dedikdə birinci Ağsaqqal Saşaqa yanırışır, bir də Abil yana düşür. Hamıza uğurlar arzu edirik. Gücümüz birlikdədir. Allah köməkdə olsun. Təşəkkürlər, minnətdaram, çox sağ olun. Daha bir əvvəldə ki, gülməyə də səbəblər çox az idi. Arif Quliyev, bizim gözəl sənətkarımız, buyurun, xoş gördük sizi. Mən də çox sevindim hər dəfə bura gələndə. Ən əsas mən nəyi qeyd edirəm? Saşanın da, Sadiqin də, Aqilin də zəhmət keçdiyi insanda ən gözəl cəhətlərdən biri. Bax, bunların hamısı əziyyətlə, zəhmətlə, yəni öz işinə, peşəsinə, sənətinə, tutduğu yola sədaqətindən. Ona görə də mən onları təbrik edirəm. Həmi belə gözəl bugün təqdimatla Türkiyədən qonaqlarımız var. Biz çox sevindik onlarla iş birliyini. Yəni, Saşa o qədər mehriban insandı ki, o harada olursa olsa orada qaynar həyat yaradır. Yəni, təcrübəsini cananları öyrədir, onları ətrafına yığır və Aqil'dəki bu işin davamçısı, bu işin nedir de, sadik bir insanıdır ve bugün burada otomobil satışı merkezinin müdüriyetinin de bura dikkati, hürmeti, onların bunlara kaygısını hissedirik, onlara da minnettarlığımızı bildiririk. Her birine ki burada iştirak edirler. Var olası çok sağ olun ki bu şerait sizin sahenizdedir. Ama bu dinamik iş prosesindeki
bizim Sarsan'ın ve Agil'in öktesler şu. Ve bugün öyle bir günden biz buraya toplaşmışız. Ve oradan da çok güzel geceleri ki o vakti cemaat yani konsertlere akışırdı. Gelip bakırlar. Yine de var ama bu yense avtomobil azarkeşlerin sağlam avtomobil görmek isteyenler Sarsan'ın yanına akışırlar. Ben bunu alkışlayıram. Hep olsun. Selamlar Sarsan ve Adil Dardasının oranın zahmeti, onların işi, her birimizin masumluğu sağlam, keyfiyeti, değerli olması için ellerinden gelen esirgenler. Hamınız hoş gelmişsiniz. Bayramınız mübarek. Adını ses edin. Tərman bəy, Tərman bəy də eyni zamanda Aral yanları ilə bağlı Axsa Dövlət Mərkəzinin əməkdaşlarından biri olaraq, başkanlarından biri olaraq burada iştirak edir. Buyurun Tərman bəy. Mən də minnətdarlığımı bildirirəm bizim şirkət altında bizə dəvət etdiyiniz üçün. Biz Sarsan ilə əməkdaşlıq edirdik. Burada ilk açılışından bu tərəfə əməkdaşlığımız davam edir. Burada Abil bəyin ünvanına çox sözlüdürlər. Yəni, sənətkarıdır, biznesmendir. Mən deyərdim ki, Abil bəy yaradıcı insandır. Yəni, yaradıcılıq insanın içində olur. Yəni, bugünkü günün tələblərinə ayaqlaşmaq istəyir onun üçün də heç vaxt geridə qalmır. Buna görə də mən ona uğurlar arzulayıram. Əməkdaşlığımız davamlı olur inşallah. Biz o uğurlarına sevinirik. Mən bir şey deyirəm. Yəni. Teşekkürler. Çok sağ olun. Teşekkür ederim. Hakikaten de her bir insan öz zahmetini ucalır. Bugün de bu ucalığın en zirvesinde dayanan Sadiq'dir ama ülkede hamama granat saçadı. Sadiq deyende bunu tanıyan yoktur. Size televizyon, size radyoda Sadiq deyende bunu tanıyan için tanımak. Granat saçadı deyende bütün ülke tanıyor. Granat saçanı hemen neyin ki Bakı şehrinde? Azerbaycan ve Sıfkası'nın diğer rayonu, her rayonunda onun emeği var. Her bir maşında onun emeği var. Onun davamcısı da büyük abin de oğludur. Ben çok sevindim büyük bir tedbirde iştirakıma göre. Her şey olduğu gibi Azerbaycan'la Türkiye bir millet. İki devlet bir millet. Ulu Ömer'i bir Seyder Ali'ye demişken. Büyümlerde bizim Türk olanımız Hansi Kırana Zavadı'nın rehberi de burada iştirak ediyor. Ben size bu işte uğurlar arzuluyorum. Müfekkiyetler arzuluyorum. Arz edirəm ki, qoyduğumuz zəhmətlər heç olmasın. Həmişə görüntü işlər, həm ki, keyfiyyatlı olub, keyfiyyatlı da olsun və buna da geniş işlər açasınız və buna da onun əməyini, onun zəhmətini barını görəsiniz. Təbrik edirəm, adı sən, təbrik edirəm, ola. Saşa, sən də təbrik edirəm. Qoy həmişə uğurlar sizdən əski olmasın. Yenə tək edirəm. Bunlar dar adamdır, şamak adamdır. Dar adamı saf olur. Saf adam da saf iş görür. Ona göre sizi yine tebrik ederim. Uğurlar arzuluyorum. Sağ olun. Sağ olun. Hoş gördük sizi de. Herkese selamlıyorum. Bilmeyi kurum altından bütün idare heyetlerinde hamımıza selamlıyorum. Karşıdan gelen yeni ve dünya azarkaycılarının hemleri günü nasipetiyle herkese tebrik ediliyor. Uğurlar arzuluyorum. Abi kardeşim. Sağ ol, var ol. Hemşe bize desteği sen, biz de seni yanındayız. Bir bir kov adımına hafta, yeni yılda hafta zamanı sevdire oğullar gayet. Abi Bey, kişi hediyemiz var. Tekrar edelim. Автогранаты коллективы.
sen burada dur ya. 3 milyarın üçünde emektaşları. Neyse, uşağların çoxu yerlici başlayışırdı. Yani biz Allah duysa... Avtokranat mərkəzi! Evet. İstəyini layiqin de yerine getirmeye çalışan adamlardır. Hatta tərzini desem, ben bu kollektivde xeyli vaxt işleyirəm. Bunlar öz nəfini gözləmədən xidmət edən insanlardır. Ve kollektivi gözəl kollektivdir. Her biri Saşa Usta'nın tecrübesini ürəkdən kabul edib, can fəşanlıqla işləyirlər. Ve her zaman xidmətinizdədir. Bütün avtokluplar nəzərinizə çatdırılır ki, her bir sahədə avtokranat mərkəzi sizin xidmətinizdədir. Mən bugün təşəkkür edirəm Sadiq müəllimə, Saşa'ya. Onun layiqli davamçısı Agil Bəyə bugün bu məclisi təşkil edib yeni qabağı çox gözəl bir tədbir idi. Mən Agil'i çox istəyirəm və fəxr edirəm ki, Agil gənc olsa da entuziazmla yanaşan adamdır, yaradıcılıqla çalışır, hər şeyi yüksək səviyyədə edəsin və ona uğurlar arzulayaq eyni zamanda hər birində. Yani karşıdan gelen yeniliğiniz ve Dünya Azərbaycanlarının Emreylik Günü münasibetiyle hamınızı tebrik ediyorum. Çok sağ olun ki bugün bizimlesiniz ve biz de her zaman sizin yanınızdayız. Avtokranat mərkəzi olsun. Ben de her çeşitli işçilerle yerini temsil ediyorum. Her birimizin, her birimizin bu işte Almanlar ezekliği olur. Gelebilirim. Bütün işçilerimi, kalitleri, burada aslında daha sonra hamısını bildiği temsilciler. Yerinde size yeni yıllar, ruhlu, bereket, emlemanları şartlıyor. Dar sağlığı hatırlıyorum. Hamurda toparlıyor. Bizim bir yolumuz oldu. Yani çektiğim geldi. Sağ ol. Gidemedik. Ekol tarafından. Elimiz Türkçe'den kaytardılar. Ama bir sujet hazırlamışım. Türkiye'den zavodda olduğumuz müddətdə çəkiliş. Ona baxaq, bir de Ankara'nın məhsullarına baxaq. Kim mənə lazım olursa, yəni müraciət edə bilər. Bir de zəhmət olursa, Maytora.